Rinoplastika tez-tez həyata keçirilən əməliyyatlardan biri, hətta birincisidir. Bütün inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrdə rinoplastika ən çox həyata keçirilən əməliyyatdır. Xüsusən də Azərbaycan kimi ölkələrdə bu əməliyyat həddindən çox həyata keçirilir. Səbəb isə aydındır. Çünki Qafqazlılar, o cümlədən də azərbaycanlıların burun sardan bəxti gətirmir. Bizim burnumuz standartlara çox uyğun bir burun deyil. Sadəcə əyriliklər və görüntü səbəbindən deyil, nəfəs alma problemləri olan vətəndaşlarımızda həddindən artıq çoxdur. Bunun da bir səbəbi odur ki, azərbaycanlılar həddindən artıq enerjik və hərəkətli insanlardır. Bu səbəbdən uşaqlıqda tez-tez burnumuz travmaya məruz qalır. Əzilmiş travmaya məruz qalmış burunlar daha sonra, xüsusən 14-15 yaşından sonra qeyri-adi dərəcədə böyüyür, müxtəlif əyriliklər və nəfəs alma problemləri ilə özünü biruzə verir. Rinoplastika hansı hallarda həyata keçirilir? Rinoplastika burnunda xarici görkəmində problem olan, deformasiya olan, asimetriya olan pasientlərə bir də xüsusi bir formada nəfəs alma problemlərinin həlli üçün də tətbiq olunur. Ən çox estetik göstəriş və yanaşı olaraq da tibbi göstəriş vardır. Çünki burun çəpərinin əməliyyatı bir çox hallarda nəfəs alma problemini həll etməz. Bu xəstələrə sadəcə burun çəpərini deyil, burun özündəki deformasiyalarda qaydaya salmaq lazımdır. Burun əməliyyatları rinoplastika, septorinoplastika qızlar üçün 15-17, oğlanlar üçün isə 16-18 yaşdan sonra həyata keçirilir. Bunun da səbəbi odur ki, üzün inkişafı təxminən bu yaşlarda 80-90% tamamlanmış olur. Daha öncə həyata keçirilən rinoplastikadan sonra inkişafla əlaqədar müxtəlif əyriliklər və asimetriyalar əmələ gələ bilər. Yəni, bu səbəbdən də biz əgər nəfəs alma problemi yoxdursa, pasientlərimizi bu yaşlardan sonra, yəni 15-17, kişilərdə isə 16-18-dən sonra həyata keçiririk. Çəpər əməliyyatları isə əgər çox ehtiyac varsa, daha erkən yaşlarda da həyata keçirilə bilər.